Bəli, gözlənilən müzakirə hələ də davam edir. Yerli vaxtda saat 19:00-da Türkiye Böyük Millet Meclisi'nde Türkiye Prezidentinin imzası olan ve Türkiye Prezident Administrasiyası tarafından Türkiye Böyük Millet Meclisi'ne təklif edilen Azərbaycana hərbiçilərin göndərilməsi ilə bağlı təklif təqribən 19:00-dan sonra müzakirəyə çıxarıldı və bu müzakirəyə ümumilikdə 120 dəqiqə vaxt ayrılıb və müzakirədə 5 partiyadan nümayəndə eləcə də 2 şəxs təbii ki onlar özləri mövqelərini ortaya qoyacaqlar, çıxış eləyəcəklər. Bu partiyalar Ədalət və İnkişaf Partiyası, CHP, MHP, İ Parti və HDP'dir. Bundan başka Engin Altay ve Şamil Ayrım bu şəxslər de öz fikirlerini bildirecekler. Həmin bu təklifin kabul edilmesiyle bağlı ilk söz isə İYİ Partiyasının deməli, İstanbul Milletvekili Ahad Andican'a verildi. Ve İstanbul Milletvekili Ahad Andican bildirdi ki İYİ Partiyası bu təklifin lehinədir ve bundan başka bu İYİ Partiyasını təmsil edən şəxs onu da, yəni milletvekili onu da bildirdi ki, ermənilər nəinki Azərbaycana, ümumiyyətlə region üçün bir təhlükədir və o bir də onu diqqətə çatdırdı ki, hazırda ola bilər ki, Dağlı Qarabağ bölgəsində münaqişə Azərbaycanın xeyrinə bitib, yəni Azərbaycan zəfər qazanıb, amma digər bir tərəf var hazırda təhlükədə olan, bu da təbii ki, Gürcüstan və Gürcüstanın Samskəcava-Xeyti adlandırılan bölgəsidir ki, burada da ermənilər ərazi iddiaları gerçəkləşdirə bilərlər. Təbii ki, zaman-zaman da bu məsələ gündəmə gəlmişdi, hətta Qarabağ münaqişəsi başladıqdan sonra Ermənistanın baş naziri Nikol Paşinyanın öz rəsmi səhifəsində paylaşdığı Samskəcava-Xeyti ilə bağlı paylaşdığı bir fotoda ciddi müzakirələrə səbəb olmuşdu. Daha sonra isə söz verildi. Deməli MHP Milliyyətçilər Hərəkat Partiyasının Kayseri Milletvekili İsmail Özdemirə və Kayseri Milletvekili də MHP'nin bu təklifin lehinə olduğunu bildirdi və xüsusilə qeyd elədi ki, ermənilər əsrlərdir, illərdir öz vəhşiliklərini davam etdirirlər. Hətta onlar Azərbaycanın işğal etdikləri torpaqlarını Azərbaycana təhvil verməli olduqları Ərəfədə belə meşələri qırır, öz yaşadıqları evləri yandırırlar. Təbii ki, bu da bir ekoloji terrordur. Az öncə dediyim kimi, Milliyyətçi Hərəkat Partiyası da bu təklifin lehinə olduğunu bildirdi. Daha sonra isə söz HDP'ye verildi və gözlənildiyi kimi HDP Xalqların Demokratik Partiyası bu təklifin əleyhinə olduğunu qeyd etdi. Ötən gün Türkiyə Prezident Administrasiyası Türkiye'nin Azerbaycan'a hərbiçiləri gönderilmesiyle bağlı təklifini Türkiye Büyük Millet Meclisi'ne təqdim etmişti ve bugün yerli vaxtda saat 15:00'da Türkiye Büyük Millet Meclisi'nde toplantı ve müzakireler başladı. Hele de devam edilir ve bundan sonra təxminən 60 dəqiqədə müzakirələr davam edəcək. Realtiv olaraq vəziyyəti izləyirik. Bu arada qeyd edim ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan da hazırda açıqlamalar edir və Türkiyə Prezidenti bu məsələyə toxunacaq mı, yoxsa yox, onu da izləyib görəcəyik.